Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev sot yarım torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Ətrafı da tam yaşayışdır. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsidir. Məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədədir. Yolu da asfaltdır. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Həyətə bir maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çoxdur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Solda hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Evin qiyməti 61 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Sağalan qəsəbəsinin giriş hissəsində məktəbə, bağçıya və mərkəzi yola yaxın məsafədə sot yarım torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiymət 61 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.